Han, hörmətli və dəyərli kanal izləyicilərimiz, də hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində e, bəlkə də yəni bir çox alıcıların axtardığı, həm qiymət baxımından, həm ev baxımından gözəl bir ev təqdim edirəm. Bax gördüyünüz kimi bu formada geniş həyətiyən sahəsi var. Yəni bu e, tək də həyətiyən sahələy ilə e, kifayətlənmir. Evin bir çox xüsusiyyətləri var ki, yəni alıcılar üçün çox e, münasibdir. Qeyd etmək istəyirəm ki, bax gördüyünüz kimi məhəlləsiz gözəl məhəllədir. Deməli, e, onun nəzərə çatdırım ki, evin hər iki tərəfi yoldur. Bax, gördüyünüz bu tərəfdə yoldur, qarşı tərəfdə yoldur. Evdə son təmir ay tamamlanmaq istəyi gedir. 6 otaqdan ibarətdir hörmətli zəyizərimiz. Qiyməti də çox əla bir qiymətə təklif olunur. Həyətiyinin sahəsi də, yəni həyətiyinin sahəyə tutan müştərilər üçün çox əla bir hal e, hazırda şansdır. Görürsüz bu həyət çox genişdir. Burada ağac güləkmək üçün yer saxlanılıb, kifayət qədər. Bax, burada ağac da əkmək olar digər məqsədlər çündə istifadə etmək olar. Evin bu formada xarici görünüşü var. Ümumilikdə 2,2 sotda inşa olunub. Bax bu formada xarici görünüşüdür. Hal-hazırda yəni evdə ustalar işləyir, son təmir tamamlanma işləri, başa çatmağa üzrədir. 6 otaqdan ibarətdir. Bax bu formada həyətan sahəsidir. Həyətan sahəsi çox iri həcmlidir. Bakı olduğu üçün burada alt hissəsində e, belə bir otaqlarıdır. Hal-hazırda yəni işlər gedir, ağardılma işləri gedir. Bax burada belə bir otağıdır. Gördüyünüz kimi, baxın, divar ağardılmaq üzrədir. Bu birinci otaqdır, birinci mərtəbədə olan birinci otağıdır. Burada e, olan ikinci otağıdır. Baxın bu formada. Gördüyünüz kimi, yəni tam ağardılıb hazır şəkildə veriləcək. Və baxın, burada növbət otağıdır. Gördüyünüz kimi, yəni bu artıq işlər görünür. E, burada yenə də aşağıda olan növbət otağıdır. Yəni ev çox keyfiyyətlə tikilib. Təkcə bax bu e, mərtəbənin hündürlüyü 3 metrdir. Və görürsüz pəncərlərin üstündən necə ki armaturlar çox gözəl şəkildə atılıb. E, burada belə bir hamam otağıdır. Qalıb evin ikinci mərtəbəsini də daha yaxından təqdim edəcəm. Qeyd etmək istəyirəm ki, çox gözəl bir şamxdır, 6 otağlı. Bax gördüyünüz bu gözəl evin qiyməti 65.000 manata təklif olunur. Çox əla bir variantdır. Ee, ev yəni tam hazır şəkildə təhvil veriləcək. Bu vəziyyətdə görüb, yəni evdən <laughs> xoşunuza gəlməyə bilər, amma tam hazır şəkildə çox gözəl bir görünüş alacaq. Baş azurdundakı ən hündür yerindədir. Havalı yerindədir. Yaxınlığında marşrut da var, məktəb Hı -hı. də var. Baxdığınız kimi həyətan sahəsi çox genişdir. Daxil oluruq evin içinə. Və bir daha da vurğuladığım kimi Evdə son təmirə aid tamamlanmaq e, çəkir. Rekonstruksiya üzrədir. Bu ev, e, belə deyim də, çox ekonom bir evdir qiymət baxımından. Çünki e, bu qiymətdə 6 otaqlı ev satışda yoxdur. Gördüyünüz kimi bax tavan gözəl şəkildə yığılıb. Bax burada gizli işıqların yeridir. Bu qonaq otağıdır. Qonaq otağının ölçüsü genişdir, yəni Ə mətbəxi də genişdir, onu da göstərəcəyəm sizə. Qiyməti bir daha təkrar qeyd edirəm ki, 65.000 manata təklif olunur. Tam hazır vəziyyətdə. Hazır vəziyyətdə, yəni necə? Yəni onu sizə e, aydın başa salım. Bax, bu qapılar qoyulacaq, döşəmə laklanacaq hazır şəkildə. Təkcə qalır bax burda seçin divar kağızlarında. Divar kağızları alıcının zövqünə görə də vurula bilər. Yəni alıcı özü də yəni bu divar kağızlarından seçim edə bilər. Gördüyünüz kimi baxın mətbəxinin ölçüsü də çox genişdir. Evin üstün xüsusiyyətlərinin biri də odur ki, bütün pəncərələr işıqlıdır. Bütün pəncərələrə işıq düşür. Bax burada bir-bir növbədə otaqdır, yataq otağı görmək lazımdır. Bax gördüyünüz kimi arxası yola baxır. Evin hər iki tərəfi yoldur. Burada belə bir, bir yataq otağıdır. Döşəməsi gördüyünüz kimi taxtadır, laklanıb hazır şəkildə veriləcək. Burda belə bir mətbəx otağıdır, gördüyünüz kimi kombi xətləri çəkilib, ərazidə qaz, su, işıq daimidir. Burda hamam otağıdır. Və 10 dəranızada çatdırım ki, yəni hal-hazırda bu vəziyyətdə, yəni evə gələn müştəri çox gözəl bir endirimlə rastlaşacaq. Gördüyünüz kimi həyətə təkrar göstərirəm sizə. Qiymət 65.000 manatdır. Real alıcıya da qiymətdə endirim olunacaq. İzlədiyiniz üçün təşəkkür edirəm.